Bakıda Toyota Qafqaz və Avtosferazın tərəfdaşlığı ilə Təhlükəsiz Mobilliyə Doğru adlı konfrans keçirilib. Avtosferaz xəbər verir ki, tədbirdə Dövlət Gömrük Komitəsi, Prezident yanında Anti-İnhisar və İstehlak Bazarına Nəzarət Dövlət Agentliyi, Dövlət Vergi Xidməti, Baş Dövlət Yol Polisi İdarəsi, Daxili İşlər Nazirliyinin Nəqliyyatı İntellektual İdarəetmə Mərkəzi, Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi, İcbari Sığorta Bürosu və digər aidiyyəti qurumların nümayəndələri iştirak ediblər. Konfransın əsas mövzusu avtomobillərdə təhlükəsizliyin təmin olunması, sürücülərin nəqliyyat vasitələrinin texniki sazlığına münasibətinin yaxşılaşdırılması və cəmiyyətin bu sahədə maarifləndirilməsi olub. Tədbirdə region üçün uyğun olmayan avtomobil modellərinin, qeyri-orijinal ehtiyat hissələrinin və boz bazar vasitəsilə zəmanətsiz satılan nəqliyyat vasitələrinin yaratdığı risklər müzakirə edilib. Bildirilib ki, konfransın əsas məqsədi vətəndaşları saxta ehtiyat hissələrinin, zəmanətsiz avtomobillərin və qeyri-rəsmi satış şəbəkələrinin yaratdığı təhlükələr barədə məlumatlandırmaq, həmçinin bu sahədə dövlət qurumları ilə ictimaiyyət arasında əməkdaşlığı gücləndirməkdir. Takatada bəs nə problem var idi? Nəyə görə bu şirkət öz fəaliyyətini dayandırdı? Zaman keçdikcə rütubət avtomobilin hava yastığı inflyatoru ilə təmasa keçir və inflyatorun tərkibində həmin dövrlərdə Takata şirkəti tərəfindən istifadə olunan amonium nitrat kimyəvi birləşməsi öz keyfiyyətini itirir. Bu rütubət qəza zamanı inflyatorun parçalanmasını daha da həssas hala gətirir və deyək qəza anında hər hansı bir düzgün, yəni proses getmədiyi üçün bu kimyəvi birləşmə amonium nitrat öz keyfiyyətini itirdiyi üçün qəza anında inflyator dəmir parçaları elə bir halda partlayır ki, içəridə oturan şəxslərə metal hissəciklər göndərir. Yəni bu ciddi insan tələfatı deməkdir. Tədbirin əhəmiyyətini ona görə mən çox yüksək qiymətləndirirəm ki, burada bu təhlükəsizliyin təmini ədalətli formada həyata keçirildiyi zaman bu yüksək səviyyəli bir investisiya mühiti formalaşdırır. Yəni burada məsələ hansısa bazar iştirakçısının mənafeyinin müdafiəsi deyil, sözün həqiqi mənasında ölkə iqtisadiyyatına və istehlakçılara, biz vətəndaşlara, siz vətəndaşlara fayda ola biləcək ədalətli bir mühitin formalaşmasıdır. Yəqin ki, bir gələcəkdə beynəlxalq ticarət təşkilatında üzvü olacaq və bu cür belə deyək, qeyri-orijinal məhsulların ölkəyə idxalı da olmayacaqdır. Amma bugünkü gündə yenə də deyirəm, məsələnin əsas həlli bugün rəsmi dilerlərin qiymət siyasəti olmalıdır. Avtomobil hansı vəziyyətdə olmasından asılı olmayaraq utilizasiyaya qəbul olunur. Çünki Respublika Baş Dövlət Yol Polisi İdarəsi çıxdaş olunduqdan sonra, qeydiyyatdan çıxarıldıqdan sonra artıq bu avtomobilin hətta belə deyək, banı tam olmaq şərti ilə üzərində digər hissələri olmadan da belə qəbul olunması mümkündür. Yəni bunun yetər ki, sənədləri olsun. Götürək hansısa bir modeli, Toyota Corolla misal üçün, bunun Fransada, Almaniyada satılan versiyası da var və Çin versiyası da var, Çin bazar üçün. Kimsə prinsipcə onlayn yolla sifariş verirsə, Azərbaycandakı kimidir. Sifarişi ver, ödənişi elə 2 aya mal gəlsin. Amma gələndən sonra nə olur? Bütün Avropa İttifaqı, Avropa Komissiyasının normalarına görə gətirilən məhsul mütləq şəkildə Avropa standartı üçün nəzərdə tutulmalıdır. Bizim heç bir qanunumuz boz diler dediklərimizin fəaliyyətini qadağan eləmir. Belə bir şey yoxdur da bilirik bunu. Çünki qadağan eləsəydi onların heç biri gömrükdən keçə bilməzdi. Heç biri avtomobillər gətirib Azərbaycana sata bilməzdi. Ona görə də burada yenə də əsas seçim qalır o istehlakçının üzərinə, o nəyi seçəcək, niyə seçəcək. İnsanların aldadılma məsələləri cəmiyyətdə bir qədər narazılıqlar, əslində ilk öncə insanlar bilmir bu aldadılma halları ilə bağlı istər sosial mediada, istər xəbər saytlarına, istər müvafiq qurumlara şikayət edərkən rəsmi idxalçılardan şikayət edirlər. Amma məsələ araşdırıldıqdan sonra bəlli olur ki, bu rəsmi idxalçılar tərəfindən deyil. Amma ortada nə baş verir? Ortada rəsmi idxalçıların imicinə dəymiş ziyan olur. Əsas ortaya çıxan qeyd etdiyim kimi problemlər bu
bu şəkildə olan ehtiyat hissələrinin qiymətinin təyin edilə bilməməsi, çünki birbaşa sığorta ödənişlərinin hesablanmasında əsas işçilik haqlarının hesablanmasıdır, bir də ehtiyat hissələridir ki, bunu emalatxanalarda, servislərdə bunu təyin etmək mümkün deyil və bir də ehtiyat hissələrinin elə bir kataloqu yoxdur, hansını ki hesablaya bilsinlər. Ehtiyat hissələri barədə ümumiyyətlə maşında ucuzluğa qaçıb adam uduza bilər. İnsan yalnız maşınını yox, insan həyatını uduza bilər. Ona görə deməli rəsmi servislərdən, xüsusi dükanlardan almaq lazımdır. Ümumiyyətlə bütün hissələr maşında elə bil ki rəsmi deməli saxta olmamalıdır. Amma 4 sistem var ki, orada saxta hissələr qoymaq elə bil ki özünə qarşı cinayətdir. Avtomobil sənayesində də bu keyfiyyətsiz malların ölkəyə daxil olması, daxil olduğu andan o kömrük məntəqələrindən və ölkəyə daxil olub satışa çıxarıldığı andan ya göz yumulma var, ya onlara şərait yaradılıb, rüşvət alıb imkan yaradılma halları var və qanunlarda da ciddi cəzalar nəzərdə tutulmadığına görə onlar bunu ardıcıl olaraq davam etdirirlər. Bəhs sürən adam heç də fikirləşmir ki, bunun həyatı belə deyək, çilingərin doğru burucu momentlə sıxmadığı bir təkər boltuna bağlıdır. Heç də o adam təsəvvürləmir ki, bir keyfiyyətsiz ehtiyat hissəsinə bağlıdır onun həyatı, yəni. Orijinal ehtiyat hissələrinin bazarda yaratdığı qeyri-sağlam rəqabət, texniki nasazlıqların sığorta sektoruna təsiri, boz bazardan alınan avtomobillərlə bağlı problemlər və yol hərəkəti təhlükəsizliyinin artırılması istiqamətində görüləcək tədbirlərlə bağlı fikir mübadiləsi aparıblar.